Bak biz izləyirik də artıq bu prosesin içindəyik, bir neçə canlı yayım etmişik sizlə. Proses olduqca şəffafdır, hadisə ha vaxt, nədən qaynaqlanıb, proseslər necə davam edib, burada günahkarlar kimlərdir, təsadüfən hansı dövlət qurumlarının səhlənkarlı ucubatından iş gəlib bu səviyyəyə çatıbdır, bunlar gül kimi aydındır. Sadəcə biz üçün maraqlı olan odur ki, dövlət qurumları bu prosesdə, yəni bu işin örtbastır olunmasında dolayısıyla da olsa birgə fəaliyyət göstərirlərmi, yoxsa necə? Ümumiyyətlə, maraq varmı ki, bu prosesdə şəffaflıq təmin olunsun? İstər məhkəmə orqanları, istər icra hakimiyyəti, istər deyək ki, digər qurumlar. Siz onlara hər biriniz suala cavab verə bilərsiniz. Nə cür görünürlər? Maraqlıdırlarmı, yoxsa örtbastır olunmaqda maraqlıdırlar? Suallar verin də. Hər hal istəsə eləyərlər. Yax, yax, sağ olun, buyurun. Əvvəla, bu, Bünyət müəllim sizə detallarından hamısını izah elədi. Bəli. Bu, sizin sualınıza cavab olaraq, bu icra qurumlarından mən onu sırf deyənmərəm ki, onlar maraqlı deyil. Yəni, onlara da biz neçə dəfə müraciət eləmişik. Onlar da öz dili ilə bizə deyib ki, biz də kömək eləmək istəyirik, lakin belə-belə-belə problemlər var. Amma icra qurumu istəsə, o prezident aparatımı, nə bilim, nazirlər kabinetini çatdıra bilər bu məsələni. Onlar baş qoşar bu işə. Lakin, amma o məhkəmə sistemində onlar bizim işə elə yanaşırlar ki, elə bil biz müqəssirik. Yəni, filan şeyi səhv yazmışsınız. Elə örgətmək istəmir də, yəni özünə irad dilmək istəyir ki, yəni bu problem sizlik deyil də, siz bunu həll eləyə bilməyəcəksiniz. Amma onların içində onlar ona kömək eləyir, eləmir, onu biz deyənmərik. Çünki bu məsələ elədir ki, həm biz bunu satmışıq, algı satqıda burada ədalətsizlik olub da, elə bil ki, 10 nəfərin əvəzinə bir nəfər imza atıb, nə bilmə, həyətdə olmayanın əvəzinə imza atıb. Onlar özləri də bilir. Bu sənətləşmədə, məsəl üçün, qeyri-qanun işlər çoxdur. Lakin eləmək istəmirlər də, yəqin ki, eləmək istəmirlər də. Yoxsa bu məsələ yuxarı qalxardı bu vaxta kimi. Bax, texniki səhvlər bütün prosedurlarda mümkündür. İstənilən, yəni məhkəmə işində. Texniki səhv, bir də var ki, bu həyətdə olmayan adamın imzası var. Bu özü böyük... Onlar özləri də bilir. Şəxsən məhkəmə özü bilir ki, mən məsələ belə olandan sonra 5 nəfər, 3 nəfərin ən, deyək ki, bu qeyri-qanuni işdir da, bu saxtadır. Onların işini niyə həll eləmir bu 3 nəfərin? Bax, notarial qaydada demək istəyirsiniz. Notarial qaydada dünyasını dəyişən insan imza atır. Bunu notar su çağırar. Reis deyilsə, reisi çağırar. Bu məsələni siz nə kər həll eləmişsiniz? O dərhal ixtam verilməlidir ona. Bu məhkəməlik işdir. Allah, mən qalım qıraqda. Bax, həmin işlərə də deyirsiniz, maraq göstərmir. Maraq göstərmir. Aydın.